Herkese salam olsun uşaqlar, necəsiniz, nə var, nə yox, vəziyyət canbaş. Mənəm Buralar, kanalıma xoş gəldiniz. Bu videoda Nani'dən oynamaq istəyirəm. Prosta təkli hesablaşma oynamaq istəyirəm. Nani skini var, prosta çox nisilyozdur da bu skin. Ondansa heç Poltars oynayarım, ondan yaxşı. Ki, əlim dəydi, girdi, problem yoxdur. Onsuz, sadəcə onsuz da oyuna girəcəkdik də. Ki, Nani'dən oynamaq çox mənə ləzzət eləyir. Cümləndə səhv qurdum. Əgər rahat oynayacaqsınızsa, yəni çox güclü karakter. Bir dəqiqə. Əvvəl ən xoşladığım karakter Nani idi. Ondan sonra nə bilim bir Surge'ün bir vaxtları var idi, o mənə ləzzət eləyirdi. O divardan divara ışınlana bilirdi aksesuarla. Gəl dostluğa. Qəşəng. Şey ha, söz danışırdım, fikrim qaldı bir Edgar'da. Edgar'dan kit gördüm, mən qudururam da. Bu problemli karakterdir. Ultimiz yoxdur. Qəşəng. Götürüm də mən. Ha, şey, Surge'ün vaxtları var idi, o xoşuma gəldi. İndilərdə Mortis'dir. Amma yenə də deyirəm, Nani o pis oldu, bu pis oldu. Pis oldu. Gəl bu bizim dostumuz nə var? Nani şey mələdə biləcək. Qəşəng oyuncudur, o dostluq atar. Nəysə, keçək biz videonu çox belə, necə deyim, sıxıcı vəziyyətə gətirməyək. Keçək növbəti oyuna. O amma dost atacağam. Qəşəng uşaq idi. Siz də arada girin. Bir ara bilməm nerf yemiş, nə varmışsa bu karakter. Yox, gözdə yox. Zəifləmişdi. Bu güclü oyuncudur, amma buna bax, tülkü də uğraş. Biraz kitli olurum. Nani'nin bir pis cəhdi var ki, canı azdır. Bura gəl, bomba olun, buraya. Vur da məni. Oo, bu pis oldu, bu pis oldu, bu pis oldu. Nəysə, o yoxa çıxdı, biraz kitli olur. Mənfi cəhdi oldu ki, dəhşət azdır canı. Ya bura, əlimə düşdü nə? Köpək oğlu, bura gəl. Bura gəl, hə. Qəşəng oldu. Sən hansı karaktersən? Oli sənsən. Of, mələtli oldu. Qoy ulti qalsın bizdə. Çünki Edgar və yaxud da Kit təpəmizə atlananda bizi bu ulti qurtaracaq. Boşu boşuna xərcləməyək. Burada Spike var. Aha. Yox imiş. Aksesuar imiş Spike'ın. Neyse biraz agresif oynayaq burada. Agresiv. Şey, heç olmuyor qorxuzacaq bunları. Spike var imiş ha dediyim kimi. Spike prosto o tərəfdəymiş. Ulti, əlim ultidədir, əlim ultidədir. Ala bilərik görəsən bunu. Oy, düşüb dalımıza. Şey, dediyim kimi girmə o dostluq atma uşaq. Şey tapa biləcəm. Yox, bu oyundakı Nani demirəm mən. Bu Nani deyirəm. Yavaş yüksək. Qaqam özü məni tanıyacaq. Şey, onu lobiyə dəvət eləməyəcəm. Eləsəm də ki, videodan sonra videomu bölməyim. Görək burada başqa Edgarlar yerinə doluşublar. APK-san hə, oğlan. Ayıldı birdən-birə. Bizə biraz şeydə olur, sandıq. Canımız artsın. Crow. Yetimcə, sən də mənim günümdəsən, sən də canın az. Hətta anıymış ha bu, nə can azdır, 7000. 7000 can nə deməkdir? Franklə eş bərabər. Ölümü axtarma da şey. Dostum, geri oyna. Öldüm, öldüm, öldüm. Pis oğlu. Yenə də eksi kupa yemərik ya. Bir oyunda girək. Aslında otaqlarla nəsə səs gəldi. Deyəsən, nədir o? Gecə-gecə dəli olduq gör. O kit emojisini gördüyünüz şeydən. Lobby, də lobby sayılır ora. Ləzzət elə o emoji mənə. Deyəsən Royal Pass alanlara veriblər. Brawl Pass, əstağfurullah. Təpdirin oyunu, məndən uzaq durun. Hə, Rico, hara baxsan Rico'da. Boş şeydir, boş şeydir. Olar, olar, olar. Bu dəfə ciddi oynayacağım gözlə. Və girsin oyuna. Bul var, bul boş şeydir. Mike zat da var. Bayağı yaxın vermə. Bunu biraz yaxına verdim. Syo, sən mələdər. Spike, geri vızqırdı ona. Mortis də bir yandan. Mortis məni mələdər. Əsl olan şeylərdir. Ürəyimizi sıxmayaq, növbəti oyuna keçək. Video 7-ci dəqiqədə hələ normal win gəlməyib. İndi bu dəfə də söz verirəm. Axırıncı dəfə belə söz verəndə video 20 dəqiqə çəkmişdi. Ki, ya 9-cu ya 10-cu yerə çıxmamış oyunu bitirən deyiləm. Videonu əstağfurullah. Ya, bu sözü də burada verdim. Gəl buraya. Gəl, səni mən öldürməliyim. Ümumiyyətlə, mənə yük lazım. Niyə mən 9-cu və yaxud da bir 10-cu yerə çıxmalı? Mən nə danışıram? Nə 9, nə 10. Şey demək istəyirdim. Ay, şey, birinci və yaxud da ikinci yerə çıxmamış. 9-un nə məntiqdən dedim, özüm də bilmirəm. Demişəm. Yəni, bir və yaxud da ikinci yerə çıxmağı nəzərdə tuturum. Yox, bu oyun o oyundur ki, mən hiss elədim. Altın Dog. Altın Dog belə parıldamır axı. Bu çox parıldayır, nəsə. Bəlkə FPS-dəndir, ola bilər. Məndə var, amma mən bilən o qədər parıldamır. O da müft verilən, Supercell vermişdi vaxtında. Bəlkə dostluq, ha. Vızqırt gedib, yəni satıb eləyərsən. Baxaq hələ bu. Nəysə, o pişi təxmini görə neçə bu hasar verir, gözlə. Hal-hazırda 4500 hasar verirəm. Pis hasar deyil. İndi görə neçə olacaq. 5000 olar görəsən. 4900. Bununla da 5000 oldu. 5000 hasar. Nəmi Krovazadı tək ataram. Oha. Altın daq. Köpək oldurub orada. Gözləyir mənim gəlməm. Leon. Ukrayna. Gəl dostluq. Gözlə mən. Oğlum. Canımdan xəbərim yoxdur. Fikrim gedib, vay, üçüncü yerə çıxdıq. Az qalır. Dediyimizi eləməyimiz az qalıb gözlə. Üçüncü yerə çıxdıqsa, ikinci yerə çıxarıq bu dəfə məncə. Burada Anskar, Lil problemdir biraz. Bayron. Mən onunla nə sataşıram? Şimdi burada yeməyimi yeyim. Allah, babam yemək kim tutdu uğraş. Hə. Mike, Mike sad eləmə Mike. Öldüm mən, öldüm mən, öldüm. Qıracam telefonu, hə. Nəsə bir şey olar əlimdən. Vurub, yumruqlayıb, qırıb dağılam, əsəbim bəlkə soyuyar. Əsəbləşirəm, hə. Günah məndə oldu orada. Birinci getdim, o sataşdım orada. Ondan sonra kinləndi yəqin şərəfsiz mənə. Sus siz. Mən bu oyunu sayıram ha. Birinci yerə çıxsam sayıram, video bağlanacaq. Zarafat edirəm. Real oyunçulardan. Vurma. Ay. Aksesuar qurtarandan sonra vurur tülkü. Aha, ultim dolman az qaldı. Yüngül var. Aa. Oha, bot. Qudurubsan hə sən. Botlardan hələ biz 4-cü yerə çıxırıq. Real adamlardan nağələti. 11 səviyyə olsaydı mən ələtmişdim amma onları. Ümumiyyətlə bot, real oyunçu fərqi yox. Ah, gözə görə baxaq hələ lobiyə. Bibi'dən boldu maşallah bu oyun. Bibi. Aha. Öldürün o uğraşı. O uğraşı indi öldür. Onun başını əzin balaca. Ultisi var qaç. Ultisi var qaç. Ged oyna. Poxu uzaq elə məndən. Nə idi o uğraşın? Bul. Mənim bir sözüm var. Deyir, ilanın balacasına da lənət, böyüyünə də. Bulun da balacasına da lənət, botuna da lənət, real oyunçusuna da. Vızqırd oyna, hə. Dedektiv. Gözlə bu. Aa, mən səndən üstünəm burada. Məndən mutlaşma. Sən qıraqdan belə dəydir. Bax bir dənə moşlu tutdursam. Vızqırd oyna. Hə. Soldur boy. Aha Bibi. Azərbaycanlıdır. Azərbaycan. Ah, vurma hə. Məzələ adımı görmüsən mənim. Maqa özdə. Magaya buradan salam olsun. Əgər videoya baxırsa salam olsun. Hə, nəysə. Maqa bizi öldürdü. Dedim Maqa bizə arxa dayaq olma gəlir. Bizi öldürməyə gəlmiş. Azər mənim adım da Cahid Yekov nədir ki? Uşaqlar bu adı mən qoymamışam, dostum qoyub. O hörmətsizlik olmasın deyə mən dəyişmək də istəmirəm. Qal belə. O səhvən birini öldürdü. Get oyna, get oyna, tak, get oyna. Oo, canımıza bax, o 3 dənə güllə dəydi. Mələtdi də da bizi. O necə vuranmadı? Edgar. Edgar dislike-ı basıbsa Edgar qudurub, əsəbləşib Edgar. Təpdir oyunu. Edgar sən də ki gözləyirsən. Nəysə, gəlsən ultim var. Demək olar ki var yəni. Hə, hələ məni yadından çıxartmayıbsan sən. Edgar, Edgar'ın fikri mə ultim var. Bax, atlanma. Ağlın varsa atlanma. Sən öləşərəm səni. Aha. Aha. Sana halal olsun dostlar. Gəlmə, üstümə gəlmə, vuraram. Üstümə gəlmə. Gəlmə, mənə yaxın durma, Edgar. Yaxın durma. Sən billə məni satmaq istəyirsən. Aa, öldürüblər o köpək oğlum. Bir dənə dog qalıb ortada o da. Aha dogu gördüm. Dog oradadır. Dog oradadır. Dog onu petdi orada. Dog öldür onu orada. İkinci yerə çıxır. Mən öldürmək istəmirəm. Vay, məni öldürəcək bu. Oha. Ay də bilmədən. Bilmədən elədim qardaş. Məzələnirsin. Sağ mikrofon düşdü. Gözlə. Qəşəng, qəşəng. Oo. Aa, Edgar biz Rusay qardaşım, mən səni öldürmək istəmirdim. Amma yaxşı ki öldürdüm. Edgar anı. Üçüncü yerə çıxdı, bəs edir. Zənciyə də dostluq atmalı, nəysə. Bu halal olsun. Aha, nəysə uşaqlar, sözümüzü tutduq yenə. Aha, nəsə ödül var. Bir dənə açaq görək. Bir dənə efsanəvi ver qaqa. Ara ver sən efsanə. Mikrofon da düşdü. İtib eləmədilər ya. Nəysə uşaqlar, özünüzə yaxşı baxın. Bu videonun da sonuna gəldik. Sonuna gəldik. Əgər videonu bəyəndinizsə like ata bilərsiniz. Əgər mənə dəstək olmaq istəyirsinizsə kanalıma abunə ola bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın. İnşallah növbəti videoda görüşərik.